Şimal bölgəsinə aid Quba, Qusar, Xaçmaz, Şabran və Siyəzən rayonlarında seçicilər 6 seçki dairəsinin tərkibindəki 366 məntəqədə səs veriblər. Regiondakı 127 bələdiyyə üzrə ümumilikdə 3341 namizəd qeydə alınıb. Şimal regionunda qeydə alınan seçicilərin sayı 282.556 nəfər olub. Onlardan 5.000 nəfərə yaxını ilk dəfə səs verən gənclərdir. Şimal bölgəsində olan 51 sayılı Qusar, 52 sayılı Quba, 53 sayılı Quba Qusar, 54 sayılı Şabran Siyəzən, 55 sayılı Xaçmaz şəhər və 56 sayılı Xaçmaz kənd seçki dairələrindən bildirilib ki, məntəqələrdə səs vermənin ilk anlarından seçici fəallığı müşahidə olunub. Şimal regionunda seçki prosesini yerli və xarici müşahidəçilər izləyib. Bununla yanaşı 62 məntəqədə web kamera quraşdırılıb ki, bu da hər bir şəxsə səs verməni onlayn izləmək imkanı verib.